Azərbaycanın tanınmış şairi, filologiya elmləri doktoru Dəmir Gədəbəyli bir saat əvvəl vəfat edib. Biqaz xəbər verir ki, bu barədə Opunaza mərhum şairin həyat yoldaşı Rüxsarə Novruzova məlumat verib. Rüxsarə Novruzovanın sözlərinə görə, ötən ay insult keçirdiyi üçün xəstəxanada olan Dəmir Gədəbəylinin dəfn mərasimi sabah mayın 7-sində olacaq. Vida mərasiminin harada keçiriləcəyi hələ dəqiqləşməyib. Xatırladaq ki, martın 27-sində Dəmir Gədəbəylinin 80 yaşı tamam olub. Qeyd edək ki, 1939-cu ildə Gədəbəyin Ataxal kəndində anadan olan Qasımov Dəmir Gədəbəyli məşhur mahnıların söz yazarı kimi tanınır. Şairin şeirlərinə yazılan mahnıları Rəşid Behbudov, Flora Kərimova, Elmira Rəhimova və digər görkəmli sənətkarlar ifa edib. Bəstəkar Elza İbrahimova Dəmir Gədəbəylinin şeirlərinə bir silsilə mahnılar bəstələyib. Allah rəhmət eləsin.